Sabunçu rayon polis idarəsi 12-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş Talih Kərimov saxlanılıb. Onun üzərində şəxs axtarış aparılan zaman bir büküm narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Talih Kərimovun Balaxanı qəsəbəsində yerləşən ona məxsus yarım tikiliyə baxış zamanı əlavə olaraq 1 kilogram 605 gram heroin də aşkar edilərək götürülüb. Saxlanılan şəxs ifadəsində narkotik vasitə olan heroini şəxsi istifadəsi ilə yanaşı satmaq niyyəti ilə əldə etdiyini bildirib. Onu bir nəfərdən almışdım Balaxanada, mədənlərin yanında. O da ki, bir abimdən qalıb çoxdan almışam, xırda-xırda da pulumu vermişəm, 3000 pul vermişdim ona. Faktla bağlı saxlanılan şəxs barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.